Dörd ay vardı. Ananın gözleri yol çekirdi. Başka bir derdi yoktu. Oğul verdiydi derdi. Sorurdu balam hanı her cəhbədən gələndən. Ondan xəbər gəlmir, xəbər gəlir öləndən. Yerə mi baxdı oğlum, göyə mi çıxdı oğlum? Bəlkə mən yanılmışam, əzəldən yoxdur oğlum. El bilir, uşaqlıqdan ona xələf olmuyub. Ürəyimə damıb ki, oğlum tələf olmuyub. Səbəb nədir ki, yazmır anıya bircə kağız? Oğul, oğul deməkdən qabar oldu dil ağız. Qəlbindəki ilk yara təzə idi, bu ilki idi. Onu bu hala salan nübarı idi, ilki idi. Qalxırdı yatağından dan yeri söküləndə, hər qapı açılanda, hər qapı döyüləndə, tikilirdi ananın gözləri bir nöqtüyə, sevinirdi. Oğlumdan bəlkə məktub var, deyə. Dörd ay vardı. Ananın gözləri yol çəkirdi. Başqa bir dərdi yoxdu. Oğul dərdi idi dərdi. Tanımayan tapılmaz məhlədə paştalyona. Hamı istərdi onu, hamı sevərdi onu. Onu tanıyırdılar adamlar addımından. Bir bayramdı çantası dolu gəldiyi zaman. Anıya şad xəbərlər gətirmişdi vaxtı ilə. İndi kağız almayan ana gələrək dilə. Söylədi paştalyona bir neçə acı kəlmə. Məktub olmasa sən bir də bu həyətə gəlmə. Paştalyon söz demədi. Dilsiz dayanıb durdu. Elə bir dağ başında onu ildırım vurdu. Ananın gözlərində sual gördü bir yığın. Başını yerə dikib dayandı xeyli dalğın. Sinəsini ötürüb sonra küçüyə çıxdı. Fikirlər, düşüncələr həssas qəlbini sıxdı. Deyirdi öz-özünə. Ananın haqqı vardı. Geniş dünya oğulsuz onun qəlbinə dardı. Dörd ay vardı. Ananın gözləri yol çəkirdi. Başqa bir dərdi yoxdu. Oğul dərdi idi dərdi. Günlər keçdi. Paştalyon bu həyətə girmədi. Ana gözü ilə onu çox aradı, görmədi. Bütün həyətdəkilər öyrənmişdilər ona. Hamı dedi, görəsən nə oldu paştalyona? Bu qoca paştalyon da anıya bir dərd oldu. Yolunu gözləməkdən hər gün gözü dörd oldu. Heç olmasa paştalyon bu həyətə gələndə, məktub alan qonşular sevinəndə, güləndə, oğlunu xatırlayıb sevinirdi ana da. Sevincindən hamının pay düşürdü ona da. Ana düşünürdü. Bəlkə qəlbini qırdım onu. Kim bilir nə gəlib başına paştalyonun? Bəlkə onun oğlu da qanlı döyüşlərdədir. Kim bilir, bəlkə o da mənimlə bir dərddədir. Xəstədir. Baxan yoxdur bəlkə də paştalyona. Evlərini bilsəydim, bir baş çəkərdim ona. Bundan artıq nə gələr ki əlimdən? Kaş ki o sözlər mənim çıxmayaydı dilimdən. Məktub gətirməsə də, qoy gəlsin, görək onu. Sevir bir ana kimi bu dərdli ürək onu. Dərdli ananın artdı indi birə on dərdi. Bir doğma oğul dərdi, bir də paştalyon dərdi. Bir gün küçə qapısı açıldı çox sürətlə.
Qonşular çıxdı evdən təəccüblə, heyrətlə. Gördülər ki, Pastalyon əlində məktub gəlir. Elə bir caynağında qartal ov tutub gəlir. Aldılar bir qırpımda Pastalyonu dövrüyə. Məktub kimədir? Söylə, niyə dinmirsən, niyə? Zilliyib gözlərini ananın gözlərinə, Pastalyon qanat taxdı öz şirin sözlərinə. Bundan neçə gün əvvəl məndən küsən, inciyən, məktub olmasa bir də bu həyətə gəlmə deyən, mərhəmətli, möhtərəm anyadır bu kağız. Hamı bir səslə dedi, gözlərin aydın ay qız. Ana, gözləri yaşlı, ətir saçdı dilindən. Tez öpdü Pastalyonun məktub verən əlindən. Tez öpdü Pastalyonun məktub verən əlindən.